Azərbaycan Karatedo Federasiyaları Assosiasiyası məşqçilər üçün seminar təşkil edib. Bu, Dünya Müasir Döyüş Növləri Federasiyası ilə yeni əməkdaşlıqdan sonra Assosiasiyanın ilk tədbiridir. Koronavirus pandemiyası səbəbindən seminara məhdud sayda 12 məşqçi dəvət edilib və karantin qaydalarına əməl olunub. Seminar Assosiasiyanın əməkdar məşqçi Nağı Mehdiyevə həval edilib. Dünya Müasir Döyüş Növləri Federasiyasının vitse-prezidenti, Dünya və Avropa çempionu Arif Məmmədov seminarın əsas məqsədindən danışıb. Əsas məqsəd odur ki, karatenin inkişafı üçün məşqçilərə daha da bilik verməkdən ötəri bu şərait assosiasiya tərəfindən yaralandı ki, həmən məşqçilər bugün burada məşq proseslərindən belə deyək, necə keçmək lazımdır, nə cür keçmək lazımdır. Əsasən də professional idmançılar üçün nəzərdə tutulur. Pandemiya şəraitidir, hələm yarışları və digər işləri saxlamışıq. Ancaq hal-hazırda məşqçilərlə işləyirik ki, bunu məşqçilər də idmançıları onlayn mı, ya çöl şəraitində məşq keçəndə də idmançılar gerilənməsinlər. Əməkdar məşqçi Nağı Mehdiyev isə seminarda assosiasiya tərəfindən təsis olunmuş döyüş konstitusiyasından da faydalandıqlarını bildirib. Bu proqramın xidməti döyüşçülərimizin döyüş zamanı yol verdiyi nöqsan, qüsur, xətaları ən yüksək dəqiqliklə müəyyənləşdirmək və bu nöqsan, qüsur, xətaları aradan qaldırmaqdır. Hələlik bu qədər çalışırıq. İnşallah düşünürəm, yaxın gələcəkdə həyata keçirmək istədiyimiz hər nə planımız varsa onu daha da zənginləşdirmək və Azərbaycanda karate idman növündə məşğul olan idmançılara və məşqçi müəllim heyətinə onların peşəkarlığında yardımcı olmaqdır. Qeyd edək ki, seminarın ardınca assosiasiya tərəfindən Black Belt 2 layihəsinin təşkili də nəzərdə tutulur.